2000-də yeni sorğu ilə şəhərə çıxmışıq. Sualımız isə budur. Xəbəri kimdən alırsınız? Əlbəttə ki, sosial şəbəkələr həyatımıza girdi, girəli bir çox dəyişikliklər baş verdi. Hətta dəyişikliklər o yerə gəlib çıxıb ki, kanallarımız belə sosial şəbəkələrlə rəqabətə girib. Bunlar azmış kimi bir də internet kanalları çıxıb. İndi isə şəhər sakinlərindən soruşacaq. Görək onlar xəbəri kimdən alırlar? Xəbəri kimdən alırsınız? Nə xəbərini? Ümumiyyətlə xəbərləri, sosial, iqtisadi. Instagram vasitəsilə. Televizor izləmirsiniz? Televizor xeyr. Sosial şəbəkələrdə. Televizor izləmirsiniz? Xeyr. Valla xəbəri xəbər saytlarından daha çox. Məsələn, xəbər saytlarının adını deməyə ehtiyacı var mı? Məsələn, Lentazı daha çox oxuyuram. Başqa yəni, elə digər xəbər televizora vaxt olmur, nə bilim. Daha çox xəbər saytları. Web saytlardan. Televizor izləmirsiniz? Yox, xeyr. Sosial şəbəkələrdən. Belə ancaq. Sosial şəbəkələrdən yəni, Facebook vasitəsilə. Televizor kanalı izləmirsiniz? Demək olar ki, yox. Yəni, yataqxanada qalıram, televizor yoxdur yəni, ona görə. Xəbəri əsasən sosial şəbəkələrdən alıram. Bir də siyasi məsələlərlə bağlı olan xəbərlərə yəqin televizor vasitəsilə baxırıq. Və fikirləşirəm ki, o daha aydın olur, daha əhatəli olur. Hər halda video reportaj şəklində təqdim olunur. Sosial şəbəkələrdə amma əsasən yazılı formada olur. Yəni, televiziyada verilən xəbərlər bir növ sənədli filmləri xatırladır. Təbii ki, bütün xəbərlərdən söhbət getmir. Bəzi kanallarda, misalsın, elə o da mənasız xəbərlər olur. Nə bilim, Cəllabadda Toyğun dörd ayağı olub kimi bir şeydir. Xəbəri daha çox televizordan alıram. Müəyyən qədər də sosial şəbəkələrdən. Ən çox hansı qan edirsi? Televizordan aldığım xəbər. Xəbəri sosial şəbəkələrdən alıram, mənə lazımlı xəbərləri, ölkə gündəmini. Amma bundan məmnun deyiləm, ona görə ki, televiziyada bir informasiya blokadası yaradılıb və əksər insanlarımız ölkə gündəmində baş verən hadisələrdən xəbərsizdir. Amma mən internetdən alıram, yəni maraqlandıram. Xəbəri ən çox dost tanışdan alırıq. Hər halda, yəni, çox vaxt olmur televizorda falan, ən çox sosial şəbəkələr deyib dost tanış. İnternetdən. Televiziya kanalları izləmirsiniz? Astevən izləyirəm, yaxşı xəbərlər olur. Dürüst kanalı, hə? Əlbəttə qanilir. Instagram. Twitterdan. Bir dəqiqə. Çox vaxt televiziyadan, internet şəbəkələrindən. Hansı qan eləyirsi? İnternet şəbəkələri. Televizor və telefondan. Hansı qan eləyirsi? Hər işçi də qan eləyir. Sosial şəbəkələr. Bəli, əziz dostlar, gördüyünüz kimi sorğumuz bitdi və şəhər əhalisinin çoxsu sosial şəbəkələrə üstünlük verirlər. Bugünlük bu qədər, bizi izləməyi unutmayın.